Binəqədi rayonunda liftə köməksiz qalan 5 nəfər xilas edilib. ATV Fövqəladə Hallar Nazirliyinə istinadən xəbər verir. Nazirliyin 112 qaynar xəttinə gəlmiş məlumata əsasən 24 iyulda Bakı şəhəri Binəqədi rayonunda yerləşən yaşayış binasının liftində 5 nəfər köməksiz vəziyyətdə qalıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin müvafiq xilasetmə qüvvələri cəlb edilib. Xilasetçilər liftin qapılarını açıb və vətəndaşları liftdən çıxarıblar. Əməliyyat saat 3 radələrində başa çatıb.